Ve bugün beni narahat eden hem de diğer bir mesele var ki, ben buradan müraciət edirəm Müdafiye Nazirliyinin rəhbərliyinə. Ordunun içinde çok ciddi problemler var. Bugün düzeler, sabah düzeler, üç gün düzeler, bir ay düzeler, düzelmir. Ve orduda zabitleri tərxisə səbəb edən problemleri lazım gələrsə Cənab Ali Başkomandan səviyyəsində Müdafiə Nazirliyinin rəhbər şəxslərinin yenə deyirəm, lazım gələrsə Cənab Ali Başkomandan səviyyəsində müzakirəsinə nail olmalısınız. Həm sizin borcunuzdur, həm vəzifə borcunuzdur, həm dövlətin gələcəyinin daha etibarlı əllərdə olmasını təmin etməkdən ötürü vacibdən vacib addımdır. Tərxislər çoxalır və yeri nə ilə əvəzləyirsiniz? Təcrübəsi olmayan müddətdən artıq xidmət götürürsünüz və sonra zabit kursuna göndərirsiniz. Zabit belə yetişdirilmir. Zabit belə yetişdirilmir. Bəzən çıpaqlar var, hərbi belə deyək də, anlayış var. Mən yaxşı başa düşürəm, mən bilirəm nəyi necə demək lazımdır. Yəni burada məni qınamayın ki, sir dağıdırsan, sir açırsan. Maraqlanın. Hər hərbi hissiyə, hər korpusuna maraqlanın. Görün, niyə bu insanlar tərxis olunur? Sən hardan tapacaqsan 20 il, 25 il təcrübəsi olan müharibənin odundan, alovundan çıxan, müharibəyə qədər düşmən dərinliklərində əməliyyatlar keçirdən zabitləri, hərbi qulluqçuları siz niyə tərxis edirsiniz? Soruş, soruş. Sonra mən buradan səslənirəm Müdafiə Nazirliyində rəhbərliyə. Sizin xəbəriniz var mı? Sizin hərbi qulluqçularınız xidmətdən sonra çörək qazanmaqdan ötürü nə işlərlə məşğul olur? Taksi sürücülüyü ilə məşğul olanlar da var. Bir maraqlanın. Görün, abala, niyə sən 1000-1200 manat maaş alırsan, 800 manat maaş alırsan, 600 manat maaş alırsan? Akademiyanın özündə oxuyan tələbələr, xidmətdə olan, kurs artırmada, taksili fəaliyyətinə məşğullar, dolana bilmirlər. Və bu günləri o problemləri Cənab Ali Başkomandanın diqqətinə çatdırmaq sizin borcunuzdur. Çünki hər kəs bilir ki, ölkə rəhbəri Cənab Prezident Cənab Ali Başkomandan ən müasir silahları Azərbaycan ordusuna almaqdan ötürü heç vaxt xəsislik etməyib. Orduda maaşların qalxması ilə bağlı, təminatla bağlı heç kəs deyə bilməz ki, bəlkə də bu sahədə dünya dövlətləri içində ən əli açıq, ən o maddi baxımından səxavətli prezident elə məhz bizim Cənab Ali Başkomandan İlham Əliyev. Mən fakt bilirəm ki, həmişə tapşırıb ki, ən müasir silahlar alın, pula xəsislik etməyin. O silah bu dövlətin qarantıdır. Bu günləri o silahlarla işləməyi bacaran yaxşı zabitlər var, yetişdirilib. Ordu ilə bağlı yenə də deyirəm, çox ciddi bəzi problemlər var, o problemləri həll etmək lazımdır. Dəyərli izləyicilər, əziz tamaşaçılar, mən düşünürəm ki, inanıram, birinci özümü inandırmaq istəyirəm, sonra sizləri inandırmaq istəyirəm ki, inşallah üzümüzə gələn silahlı qüvvələr günü elə Cənab Prezidentin orduya bir sürprizi olar. Bir maaşların qaldırılması ilə bağlı sərəncam verər. Bu, ordu ilə də bağlı yenə də deyirəm, bu Kənd Təsərrüfatı Nazirliyi deyil, bu nə bilim, Ekologiya Nazirliyi deyil, bu Müdafiə Nazirliyidir. Ölkənin müdafiəsində cavabdeh olan qurumdur. Harada bu problemlər varsa, bu problemləri siz, Müdafiə Nazirliyi, özünüz qabartmalısınız, razılaşmalısınız. Nazirlər Kabinetində problem onunla.
Və bu günləri orduda olan etirazlarla bağlı, hansı etirazdan söhbət gedir? Veteranlarla bağlı. Mənim aldığım məlumata görə başqa nazirliklərin məsuliyyəti də yüklənib Müdafiə Nazirliyinə. Halbuki Müdafiə Nazirliyinin bəzi səsləndirilən problemlərdə məsuliyyəti yoxdur. O məsuliyyət Nazirlər Kabinetindədir, o məsuliyyət Səhiyyə Nazirliyindədir, Təbibdədir. Yəni, bunları da izah etmək lazımdır. Sizin nazirlikdə bir nəfəriniz yoxmu bir mətbuata müsahibə verə? Öz mətbuatınız var. O mətbuata, indi baxmayaraq ki, o mətbuatın nüfuzu yoxdur, reytingi yoxdur. Nüfuz o mənada ki, bilmirsiniz, mətbuatla işləməyi bilmirsiniz. Edin, öyrənin, Daxili İşlər Nazirliyindən öyrənin mətbuatla necə işləmək lazımdır. Gedin, öyrənin, prokurorluq da cavab verir zəylərə. Sonra səfərbərlik cavab verirdi, şikayət. Demirəm, kimə cavab verirlər, hamının problemini həll edirlər. Reaksiya var, vətəndaşa reaksiya olmalı. Sən bir yüzlərlə qazi gəlsin, orada çıxış etsin, çıx polislə qarşıla və hələ bir də deyin ki, bu olmaz. Əziz izləyicilər, dəyərli tamaşaçılar, ərzaq pulu ilə də bağlı dedim, yəni verilən təkliflərdə silahlı qüvvələr günü inşallah ərzaq pulu, hərbi qulluqçuların maaşı, müharibə veteranlarının müavinəti artırılacaq. Təkliflər verilib, bilmirəm, təsdiq olunub, olunmayıb. Yəqin ki, bir ay sonra bu bilinəcək. Yeni məlumat olacağı təqdirdə mən sizə rəsmi məlumatları deyəcəm, amma yenə də deyirəm, maaşlarla bağlı təkliflər verilib. Tam başqa bir güzəşlər də olacaq. İndi orduda deyəsən bu rütbə pulu ayrı hesablanacaq, fərqli hesablanacaq. Bilirsiniz də, bəlkə də heç açmayayım onu, çünki məlumatım yoxdur deyə açmıram. Yəni, burada hər bir sirlik bir şey yoxdur. Tam təfsilatı ilə bilmirəm deyə, amma o indi sonuncu sadaladığım problemi deyirəm. Amma maaşlarla bağlı inşallah yaxşı xəbərlər Cənab Prezidentin sərəncamı olacaq. Görək tamaşaçılar nə yazır? Hərbçilərin evin versinlər. Elxan Səmanlı. Əziz dostlar, dəyərli izləyicilər, bu yaxınlarda efirimizin qonağı olacaq. Yəqin ki, elan edərəm bir gün qabaq. Ehtiyatda olan polkovnik Elnur Məmmədov. Yəqin ki, tanıyırsınız. 6 aylıq həbs verilmişdi. Təzə həbsdən azad, yəni müddət bitib. İnşallah danışmışıq, efirə gəlməlidir. Çox güman ki, qısa zaman kəsində suallarınızı da hazırlayın, o sualları və müzakirələr aparacaq. Çox maraqlı müzakirələr olacaq. Nəsibə Hacıyevə yazır, Cagil bəy, oğlum da zabitdir, amma işləməsini istəmirəm. İkinci Qarabağ müharibəsindən sonra başı çox ağrıyır, təzyiqi 50-60 düşür. Həkimlər deyir ki, sinir pozulmasıdır, işdən çıxmasını istəyirəm. Baxın, görürsünüzmü? Hörmətli Nəsibə Hacıyevə, dəyərli tamaşası, bu adama nə qədər də maaş olsa azdır, səhhəti getdi. 50-60 təzyiqlə bağlı bilirsiniz nə deməkdir. Sinirləri pozulur müharibədən sonra. Çoxu bəzən baxır ki, bu sağdır, yaralanmayıb buna müavinət düşmür. Niyə düşmür? Sən nə bilirsən ki, o sağlamdır. Sən sinirləri hesablaya bilən, ölçə bilən, sinirlərin vəziyyətin dəqiq müəyyən edə bilən sənin aparatın varmı? Hamısı psixoloji gərginlik yaranır. Bax, çoxu bilmir. Bu yaxınlarda bir 40-50 nəfər düşmən məhv eləmiş, cəbərtmiş bir qazimiz vardı burada. Sənətlərinə baxıram, müharibə və sülh şəraitində yararsız. Düzdür, onu tələb eləyir. Yararsızdır, bu adam yararsız. Amma deyirəm ki, neçənci qrup deyir, üçüncü qrup. Adam həyatın məhv elədi, getdi sağlamlığı məhv elədi bu dövlətin uğrunda. Üçüncü qrup və yararsız. Heç yerdə də götürmürlər də işə, yararsız. Zarafat edirəm, deyirəm ki,
onlara izah edirsiniz mi ki size o yararsız yazanlara ki sen yararlı olasan diye senin övladın atasız kalmasın diye sizlerden ötürü gettik, vuruştuk, dövüştük. Onlara izah edirsiniz mi? Deyir, yok. Benim hiç vaxt ağlıma gelmedi. O yararsız değil. O sağlamlığı bakırsan idmansı 50 kilogramlık silah susatla sen kalk Şuşanın dağlarında Şuşada Elbayaka dövüşe gir ve sonra da gel yararsız ol cəmiyyətdə oturup. Yani o özü de bir travma. Özü de bir sarsıdıcı zərbədir insanı dostlar. Oktay Mirzayev Adil Bey, siz kimin adamısınız? Məni Allah yaradıb. Allah adamıyam, əziz izləyici, dəyərli tamaşaçı. Və kimin adamı? Heç kim. Mənim adamım tamaşaçı. Xəyal Ağayeva yazıb, təşəkkürlər. Oktay Mirzayev, nəsə mənim sözlərim sizi xətrinizə dəyirsə, çox xahiş edirəm, efirə zəng vurun, birbaşa tamaşaçıların eşidəcəyi tərzdə məni tamaşaçılarıma tənqid edin. Mən razıyam. Fikirlərimlə razılaşmaya bilərsiniz. Mən dövlətin adamıyam, Azərbaycanın adamıyam, ərazi bütövlüyümüzün adamıyam, haqqı tapdalanan insanların tərəfindəyəm, onları tuturam, haqların ictimailəşdirirəm. Qarabağ qazisi Salam Aqil bəy, salam. Yəni, Oktay Mirzayev, əziz tamaşaçı, dəyərli izləyici, sualınıza qismən cavab verdim. Yəni, mən kiminsə adamı deyiləm. Dedim, tamaşaçıların adamıyam, Azərbaycanın, dövlətimin, konstitusiyamın, atributumun, bunların adamıyam mən. Bəni izlədiyiniz üçün təşəkkür edirəm, var olun. Dəyərli izləyicilər, başqa suallarınız var mı? Əsas mövzumuz bununla ibarətdir. Dostlar, qismən də olsa vəkilin açıqlaması fərdi hesabda yığılmış kapitala görə pensiyanın yenidən hesablanmasına dair verilən ən çox suallarla bağlı hüquqşünas rəyi diqqətə çatdırdım. Veteranlıq pulu, ərzaq pulu, hərbi qulluqçuları maaşı ilə bağlı diqqətə çatdırdım bazardığım qədər. Əgər icazə verirsinizsə sizlə sağollaşım. İnşallah akşam 7 tamamda yeniden canlı yayında olacağım. Yeniden sual cevabı devam ettirerek. Mən sizden sağollaşıram. Allah amanında. Allah herkese, bütün Azerbaycan'a, bütün Azerbaycanlara yar olsun. Teşekkürler, aziz izleyiciler.